Səni and verirəm xanım Rüqəyyənin Aşura günü Atavay səsinə. Sən and verirəm Əli Əsxərin boğazından tökülən nahəq qana. İlahi, bu əllər ki sənin dərgahına uzanıb, əli boşuna ümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi, bağışlamamış bizi bu dünyadan aparma. İlahi, kimlər ki bizdən dua xahiş ediblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. İlahi, kimlərin haqqını tapdalamışıq, o insanları bağışla. İlahi, kimlər möminlərdən, müsəlmanlardan bilməyərəkdən, bilərəkdən bizə pislik ediblər, onları bağışla. İlahi, bu gecə rəhmət gecəsində şəhidlərimizi yad edirik. Biz bu müharibədə şəhidlərin qanı hesabına ordumuzun gücü ilə qələbə çaldıq. İlahi, sən and verirəm İmam Hüseyn əleyhissalama, şəhidlər sərvərinin hörmətinə, şəhidlərimizi elə bu gecə İmam Hüseyn ağaya qonaq elə. Şəhidlərimizin müqəddəs ruhun bizə duası qərar ver. İlahi, qiyamətdə bizi onların o pak vücudunun qarşısında xəcalətli eləmə. İlahi, sən and verirəm şəhidlərimizin ehtiramına, onların ata-analarına, ailələrinə, həyat yoldaşlarına, balalarına səbir mərhəmət elə. İlahi, torpaqlarımızın azadlığı uğrunda canını sipər eləmiş qazilərimizi, ordumuzu ağla gələn, gəlməyən bəlalardan hifz elə. Yaralı əsgərlərimizə, zabitlərimizə, qazilərimizə şifayı acil mərhəmət elə. İlahi, sənin yanında ən şərafətli ölüm olan şəhadəti bütün arzusunda olanlara, bizə qismət elə.